Sağda nisbət formasında bir sıra ifadələr verilmişdir. Solda isə M, K, yod bucağının müvafiq olaraq sinusu, kosinusu və tangensi yazılıb. M, K, yod bucağı düzbucaqlı üçbucağın teta ilə adlandırılmış bucağıdır. Bu bucaq çevrənin içində verilən teta bucağı ilə eynidir. Verilənlərə əsasən, sağda verilən ifadələrdən hansılar aşağıdakı triqonometrik ifadələrin həlli olar. Videonu dayandırıb, özünüz həll etməyə çalışın. İndi isə gəlin birgə həll edək. Qrafika baxaraq, əvvəlki videolarda bəhs etdiyimiz vahid çevrə anlayışını və bununla triqonometrik funksiyaların əlaqəsini yadımıza salaq. Bu üç bucağa baxaraq, triqonometrik ifadələrin təriflərini yadımıza salaq. Gəlin, bərabərliklərimizi yazaq. Sinus, qarşıdakı tərəfin hipotenuza, kosinus, bitişik katetin hipotenuza, tangens isə qarşıdakı katetin bitişik katetə olan nisbətinə bərabərdir. İndi isə əvvəlki videolarda öyrəndiyimiz vahid çevrənin tərifinə keçək. Vahid çevrədə çəhrayı olan düz xəttin çevrə ilə kəsişdiyi nöqtədə teta bucağının kosinusu, x-in, həmin bucağın sinusu isə y-in koordinatına bərabərdir. Videonun davamında vahid çevrə anlayışının triqonometrik funksiyalarla əlaqəsini görəcəyik. İlk olaraq, birinci kəsrə, x bölünsün 1-ə baxaq. Surətdəki x-ə, qrafikdə baxsaq, x nöqtənin abscisoxu üzərindəki koordinatı və ya koordinat başlanğıcından olan məsafədir. Gəlin qeyd edək, bura x-dir. Teta bucağına nəzərən, x tərəfini bu bucağa bitişik tərəf kimi də adlandırmaq olar. Bəs məxrəcdəki bir nədir? Bu, vahid çevrə olduğundan və vahid çevrənin radiusunun 1 olduğundan və bu üç bucağın hipotenuzu radius olduğundan, deməli, düzbucaqlı üç bucağın hipotenusu 1-dir. X bölünsün 1, bitişik katetin hipotenusu olan nisbətidir. Bu, hansı triqonometrik ifadənin tərifi idi? Əlbəttə ki, kosinus. Çünki kosinus teta bitişik katetin hipotenusa bölünməsinə bərabərdir. Digər üç bucaqdakı teta ilə eyni olan bucağın, yəni M, K, yotun kosinusu da eyni ölçüyə bərabərdir. Kosinus M, K, yot bərabərdir, x bölünsün 1. İndi isə y bölünsün 1 ifadəsinə keçək. Eyni məntiqlə davam etsək, surətdəki y nöqtənin y koordinatına bərabərdir. Y teta bucağına nəzərən qarşı tərəfdə durduğu üçün hansı tərəfdə biz qarşıdakı tərəfi hipotenuza bölürdük? Əlbəttə ki, sinus tetada. Eyni qaydada aşağıda yazdığımız sinus m k j sinus teta ilə eyni olduğu üçün eyni qiymətə bərabərdir. Yəni y bölünsün 1-ə. Bu hissəyə qədər sinus, kosinus və tangensin təriflərinə əsaslanaraq hesablamalarımızı apardıq. X bölünsün 1-ə diqqətlə baxdıqda, x-i 1-ə böldükdə x-edir. Və vahid çevrənin xassəsini xatırlasaq, düz xəttin çevrə ilə kəsişmə nöqtəsinin x koordinatı müsbət bucaq olan tetanın kosinusuna bərabərdir. Buna paralel olaraq, həmin nöqtənin y koordinatı da eyni bucağın sinusuna bərabərdir. Belə ki, x və ya y-in yerinə onların əvəzləyiciləri kosinus teta və sinus teta yaza bilərik. Gəlin, verilənlərlə davam edək. X bölünsün y və ya teta bucağına nəzərən, bitişik katetin qarşıdakı katetə olan nisbəti, tangens qarşıdakı katetin bitişik katetə olan nisbətidir. Lakin burada verilən tangensin tərsinə bərabərdir. X bölünsün y-i, tangensin tərsi olan
bir bölünsün tangensə bərabər edək. İfadəmiz tangens tetaya bərabər olmadığı üçün bu variantın üstündən xətt çəkirik. Növbəti nümunəyə baxaq. Y bölünsün X. Əvvəlcə də dediyimiz kimi, Y qarşı katet, X isə bitişik katetdir. Deməli, bu ikisinin nisbəti tangens tetanı verəcək. M, K, yod bucağının tangensi tangens teta ilə eyni olduğundan Y bölünsün X-ə bərabərdir. İndi yod bölünsün K nisbətinə baxaq. Artıq ikinci üç bucağa baxacaq. Yod bölünsün K. Teta bucağına nəzərən yodun tutduğu mövqeyini tapaq. Deməli, yod teta bucağına bitişik katetdir. K isə tetanın qarşısındakı katetdir. Deməli, bitişik katetin qarşıdakinə olan nisbəti. Tangensdə qarşıdakı kateti bitişiyə böldüyümüzə görə, eyni ilə bayaqki nümunədə olduğu kimi tangensin tərsinə bərabərdir. Bu ifadənin də üzərindən xətt çəkək. K bölünsün yod nisbətinə baxaq. Burada artıq qarşıdakının bitişik katetə nisbəti verildiyi üçün tangensi tetaya bərabər edə bilərik. Bu, tangens tetaya və ya MK yod bucağının tangensinə bərabərdir. Bu, K bölünsün yota bərabərdir. İndi M bölünsün yota baxaq. M hipotenuz, yot isə bitişik katetdir. Bu, hipotenusa bərabərdir. Hipotenusun bitişik katetə olan nisbətinə bərabərdir. Lakin kosinus bu ifadənin tərsinə bərabərdir. Deməli, yaza bilərik ki, M bölünsün yod bərabərdir, 1 bölünsün kosinus teta. Bu seçimlərdən biri deyil. İndi isə bu ifadənin tərsi olan yod bölünsün M-ə baxaq. Bitişik tərəfin hipotenusa olan nisbəti. Bu, kosinus tetanın tərifi olduğu üçün burada kosinus teta yazaq. Aşağıda yazdığımız kosinus M, K, yod. Yod bölünsün M-ə bərabərdir. Son olaraq, K bölünsün M qarşı katetin hipotenusa olan nisbətidir. Əlbəttə ki, sinus tetaya bərabərdir. Son olaraq, burada da sinus M, K, yod bərabərdir. K bölünsün M yazaq. Beləliklə, uyğun ifadələri bir-biri ilə birləşdirdik.